sorduk. Öyle şey yok sordu. Orada diyor ki, icaza veri. Sen ben de konuşurum diye sonra verin. Ben de kahretmeyi yapıyorum. Ben tekrarlamaya koymaram. Ben de her müddette sağlığa cevap veririm. Terbiyen olsun, sağlığa cevap veririm. Sen yalan alışsan. Sağlığa cevap veririm. Mesela bak, bu aydınlık getiririm. Ben mücadelesine, ben de işler değil bir şey. Bunlar öyle bir şey. Öyle bir şey yok. Yalan alışsan. Ben de hemen iltizam verdiği, KBB'den yalvardığı, el yazısıyla o necə ona içən verib partiyada saxlamağını yalvardığı həmin sənədi çıxartmışam. Və yüzlərlə bunlar elə bilirlər ki, KGB-nin arxivini gizlədiblər. Bəli, mən birinci şəxs deyildim. Əgər Heydər Əliyev istəməsəydim, mən KGB-nin arxivini aça bilməzdim. Ancaq bəli, mənim üçün müəmmə olan, şübhə olan, haradasa taş ki şübhələnmişəm, ən azı fikirləşirəm ki, mən zənni cüman eləyirəm də, günaha girə bilərəm. Mən girmişəm. Mənə lazım olan orada sənə, o cümlədən Əbülfəz bəyin əl yazısı, hər səhifəsinin altında imza olanı mən çıxartmışam arxivlərdən. Və bunlar elə bilirlər ki, arxivləri itiriblər. Əgər, bunlar bilcəyir ki, bən o 75-ci Əbülfəz bəyin təqribatı var. Nemət Bey, 2 dəqiqəniz qalıb. Nemət Bey, 2 dəqiqəniz qalıb, nəzər alın və yekunlaşdırın. Bəli, mən bunlar bir mənalı şəkildə deyirəm ki, əgər bilsəydilər ki, Xalq Səhifəsinin həmin liberal qanat başda Əbülfəz Əliyev o arxivlərdən salama çıxar. O arxivlər açılsa bunlar agent kimi çıxmayacaq. Azərbaycan xalqının 100% keç o arxivləri bir gün saxlamazdılar. O arxivləri açmaq səlahiyyəti məndə olmayıb. Ancaq mən prezident aparatında işlədiyim müddətcə girmişəm və lazım olan sənədləri özüm üçün dəqiqləşdirmişəm. Ancaq mənim arxivi açmaq səlahiyyətim olmayıb. Və onda da qərara gəlmişəm ki, bəli, mənim şübhələrimdə yanılmamışam və bunların hamısı agentur olubdur və ona görə də arxivi gizlətdilər, KGB-nin arxivlərini aşmadılar və Pənah Hüseynov mənim gedib ki, uşaqlıqda at oğru olmuşam. Belə bir faciə bir şey araşdırır mənim əleyhimə və o arxivlərdə mənim əleyhimə niyə kompromatlar çıxartmadınız? Açaydınız, mən deyirəm, bax bir daha deyirəm, bir Azərbaycan tarixi. Azərbaycan tarixi nə akademiyada deyil, nə tarixin üstündə deyil. Azərbaycanın real tarixi, o cümlədən Milli Azadlıq Hərəkətinin tarixi KGB-nin arxivlərindədir. Bu adamlar da agent olduqlarına görə o arxivləri açmadılar, haqdan gizlətdilər. Sonraki gələn hakimiyyətdə həmin agentlərdən bu günlərdə istifadə edir, ona görə də açmadı. Yəni, mənim açmaq imkanım, səlahiyyətim olmuyor. Ancaq o dövrdə aparatda işlədiyimlə, Heydər Əliyevlə yaxın isti münasibətimlə istifadə edərək həmin arxivlərə girmişəm, həmin arxivlərdən lazım olan informasiyaları götürmüşəm və bunları da bilməyəni 100 zərrə qədər şübhə yoxdur ki, həmin arxivlər açılanda hər əlahəzlər haqqı olacaqdır ki, bütün detalları ilə haqq cəhəsini necə yaradılıbdır, agentura necə doldurulubdur, bunlar kim tərəfindən verbaq qodurublar, hamısı oradadır. Yəni, bütün təfərrüatına qədər var. Bunlar elə başa düşürlər ki, arxivləri itiriblər. Yox eləyiblər, indi arxivlərdə heç nə yoxdur. Və təkir edirəm, bax 88-ci Milli Azadlıq Hərəkatı dövründə KGB-nin Milli Azadlıq Hərəkatına qarşı təşkil edir KGB şəbəkəsi agentura bu gün dəyişdir. Biri ekspert adı ilə, biri politolog adı ilə, biri siyasi ilə. Bu günlərdə siyasi səhnədə Pənah Hüseynovda başda olmaqla bir tərəfdə Milli Azadlıqda Nemət Pənahlılar var, Ehtiyar Məhmədovlar var. Sual verilir. Bunlar hakimiyyətə gələndə niyə arxiv açmır? Niyə Nemət Pənahlını həbs elədilər? Niyə Mülalimi həbs elədilər? Nemət Bey, siz hakimiyyəti ələ alın, Pənah Hüseynov, cəhbə hakimiyyəti. Niyə Nemət Pənahlını məhv etməkdə maraqlıydı? Milli Azadlıq Hərəkatını təkrir edirəm, bunu özlərinin zini gedir. Azadlıq simbolu adlandırdı. Peyğəmbər adlandırdı, adamı məhv etmək istəyirdilər. Niyə? Səbəb nə idi? Onları dediniz, artıq demişsiniz də. Xahiş edirəm, Nemət Bey, üzr istəyirəm. Sizin 2 dəqiqə də özünüzün vaxtınızdan artıq danışdınız. Və mən sizə demişdim, 2 dəqiqədə sizin vaxtınızı
vaxtınızın bitməsində 2 dəqiqə qalmışdı. Mən sizə dedim ki, yekunlaşdırın sonuncu vaxtınızdır və siz öz efir vaxtınızdan tam istifadə etdiniz. İndi son olaraq da mən Pənah bəyə xahiş edirəm ki, artıq olmasın 14-15 dəqiqəsində 2 dəqiqə əlavə olunacaq. Yekunlaşdırsın və tamaşaçılarımızı daha çox yormayaq, sağollaşaq. Lazım gəlsə başqa bir mövzuda yenidən bir debat təşkil edərik. Mən bu şeyi salam etdirməyim tərəfdarıyam. O cümlədən milli müdafiə şurası necə yaranıbdı? O cümlədən o oyunçu yanvar mitingi nə idi? Mən onların hamısına bütün incəliklərinə qədər aydınlıq gətirməyə hazıram. Birinci şey, bura bax. Buyurun. Milli Pənah Hüseynin Milli Azadlıq Hərəkatına, Xalq Hərəkatına, Xalq Cəbhəsinə və ilaxıra. KGB və ya hər hansı digər xüsusi xidmət orqanı tərəfindən, ya partiya orqanı tərəfindən. Agenturaya dəstək verdiyinə görə, bu millətin boğazına çəkdiyinə görə, Əbülfəz bəyinlə mənim münasibətimin pozulmasında səbəb bu olub. Əbülfəz bəyində faciəsi bu olubdur ki, Ehtibar Məmmədovu qoyubdur, Nemət Pənahlını qoyubdur, Miralimi qoyubdur. Sənin kimlərinə arxalanıb, tarixinə, tarix sənəsinin gedir. Sən niyə biz qarşı qarşıya çıxmışsınız? Niyə bu günlərdə qarşılaşıyor? Pənah Hüseynin və digərlərinin yəni adı çəkdiyi o qanat dediyi şəxslərin hər hansı birini o cümlədə şəxsən mən özümü deyirəm. Xalq hərəkatına, milli azadlıq hərəkatına, demokratik hərəkata, istər xüsusi xidmət orqanları tərəfindən, istərsə də partiya orqanları tərəfindən, ya hansısa başqa bir tərəfdən soxulmasını agent kimi və yaxud adam kimi soxulmasını təsdiq edən hər hansı bir dəlili sübutu varsa. Var. Bax deyirəm, həmin mənim qoymuşsa şərəfsiz və namussuzdur. Bunu siz Türkiyədə bu gün nədə səsləşdirirsiniz? Türkiyədə dünyaydı. Mən bunu bizə qulaq asan. Hardan bilirdin? Hardan bilirdin və bunu cəmiyyətdə niyə yayırdın? Türkiyədə niyə yayırdın? Mən deyəcəm. Demək, bir daha təkrar edirəm. İcazı verin, danışsın. Bir daha təkrar edirəm. Əgər nəyi varsa, o dediyim nəyi ki KGB, partiya orqanları başqa hansısa bir şəkildə mafiya, klan və s. Demək, oraya yerdirilməsi, onlara xidmət eləməsi, məlumat verməsi, nə bilim, nə formada ən belə müşəkdə varsa, onu ortalığa qoymayan şərəfsiz və namussuzdur. Bunu yalan deyəndə şərəfsiz, namussuz və alçaq. Bu bir. İki. Əgər yalan demirsə, təbii ki, özlərinə götürməz. Nəyi də vas qoysun ortalığa. Bu bir. İkinci, Əbülfəz Elçibəy barədə orada nəsə göstərdi. Bir tərəfdən deyir ki, Əbülfəz Elçibəyin faciəsi filanı, digər tərəfdən sənəd göstərir ki, Əbülfəz Elçibəy iltizam verirdi. Elə mi? Oxu, orada iltizam söhbəti var. İltizam nədir bilirsən sən? Orada KKB ilə... Məhəmməd Hatəminin dediyini deyirəm ki, Əbülfəz ona deyib. Yox, sən nəsə göstərirdin. Bu həmin ərzədə Əbülfəz bəy 75-ci ildə həbs ediləndə bunu partiyadan çıxardıblar. Bu çox açıq şəkildə etiraf edir ki, səhv edibdi, piyan olubdu, bu şeyləri danışıbdı. İndi ona partiya, KGB-nin generalına, vaxtı sədrinə ünvanlayır ki, ona imkan verin, onu partiyada saxlayın. O Leylinə sədaqətini, Leylin yolunu davam elətdirməkdə partiya şeyini davam elətdirməkdə. 75-ci ildəki həbsindən yazdığı ərzədən. Əkçi, qardaş, bu deyilən sənəd 93-cü ilin səhvələmləmsə noyabr ayında Əbülfəz Elçibəyin Krasilnikova məktubu adı altında. Dövlət qəsdində, Azərbaycan qəsdində dərc olub. Yəni bu güya sensasiya verdi ha. Çünki və elə də təqdim elədi ki, hətta o təqdim olunan sənəddə bu ərizə yox. Məsələn, bağışlanma haqqında, cəzanın yüngülləşdirilməsi haqqında və s. haqqında yox. Agent iltizamdır. İltizam sözünü işlətdi bu adam. İndi gəlirəm. İltizam sözünü mən Fatəmiyə mən dediyi sözdə dedim. Mən deyirəm bu ərizədir. Yəni o sənədin mən yazdığı ərizədir. Təşəkkür edirəm. O sənədini və komik partiyasını o başqa 2017-ci ildə sən o sənədin axırıncı dediyin sənədin
axırıncı abzasını çap edeyim. Elçi bəy KGB agenti deyə yaymışsan. Var o 2017-də. Neysə, meydanda vəsaitdə yayılıb. Gəlirəm o konkret, yəni mən Əlifəz Elçi bəy olan yerdə mən hər şeyə aydınlıq və şəffaflıq məsələsində %100 razıyam. Bir daha təkrar edirəm. Hətta o deyilən sənədi Əlifəz Elçi bəyin yazıbsa və o sənədin özü də diqqətlə baxsalar, o sənədin mən də görmüşəm Nemət Pənahlının o kopyasını dediyi. O sənəd deyilənə görə mən bilmirəm. O sənəd güya məhkəmə materiallarındadır. Heç bir iltizam, xüsusi gizli, məxfi və s. deyil. Güya məhkəmə materiallarında üstlərinə baxsa orada bir səhifələr də qoyublar. O ciltləri səhifələyəndə özün məhkəmədə iştirak edirəm. Bu bir. İkincisi, həqiqətən o Krasilnikova məktub deyilən sənəd ki, 93-cü ilin noyabrında Azərbaycan qərisində dərc olunubdur. Eynən onun o, mən axırıncı dəfə yenə sizdən sonra bir baxdım gördüm ki, çap eləyib o axırıncı cümlələrini oxuyub. O cümlələrlə 93-cü ildə Azərbaycan qərisində olan mətin üst üstə düşür. Əlifəz Elçi bəy o vaxt sağ idi və bu məsələyə mən səhv eləmirəmsə, axı belə olmaz adlı yazısında birbaşa ya dolayısı cavab veribdi. Oxucular o Elçi bəyin demək birinci cildində bizim dərc elədiyimiz həmin axı belə olmaz demək adı altında gedən məqalədə oxuyub baxa bilərlər. Bu işin ikinci tərəfi. Üçüncüsü, həmin sənədin axırıncı dediyi cür, hətta o sənəd Elçi bəyə aid deyilsə belə, onun üstün oxusunlar. Əbülfəz Elçi bəy orada Azərbaycan SSR-dən ayrılmalıdır. Cənub İrandan ayrılmalıdır. Bütöv Azərbaycan olmalıdır. Azərbaycan xalqının assimilyasiyasına qarşı filan filan tədbirlər görülməlidir. Turan, Azərbaycan mərkəzində Turan dövləti yaratmalıdır. Xalqın sosial demək istismarına son qoyulmalıdır. Azərbaycan dili dövlət dili olmalıdır. Milli tariximiz, milli psixoloji öyrədilməlidir demişəm deyə böyük bir dəhşətli bir sənəddir. Sözün açığını deyim ki, o sənəd hətta doğruluğu ispat olunsa, bu Əbülfəz Elçi bəyin 60-cı illərin sonu 70-ci illər dövründəki fəaliyyəti, təbliğatı, apardığı iş, ideolojisi haqqında çox mükəmməl bir təsəvvür yaradı. Bu işin bu tərəfi. Əbülfəz bəyin kölgəsində gizlənmə. Mən Əbülfəz bəylə çiyinə savaş vermişəm. Sən nankorsan. Əbülfəz Elçi bəyin haqqında ədəbsiz, ləhəbəsiz, şərəfsiz şeyləri həmişə gələnsən. Demək, gəlirəm Məhəmməd Atəm məsələsi. Mən Əbülfəz bəylə çiyin-çiyinə savaş vermişəm. Əbülfəz bəyin xalq cəbhəsinə sədr olmağında bir nömrəli rol oynamışam. Məhz Əbülfəz bəy. Məhz KGB-nin agenti, KGB-nin təsiri ilə mi, Moskvanın təsiri ilə mi? Bizə arxadan zərbə vurub sənin kimi adamla əməkdaşlıq etdiyinə görə, isaları prosesə gətirdiyinə görə Əbülfəz bəyin biz bütün işləri qırmışıq. Səbəb o. Əbülfəz bəyin milli adam olduğunu heç kəs şübhə edə bilməz. Mən də heç kəs əgər Əbülfəz bəy milli adam dindaram arada deyişim Fransız deyil. Əbülfəz bəy Türk Fransız olan Əbülfəz bəy hesab elərdi ki, KGB agenturasına arxalanmaqla hakimiyyətdə qalacaqdı. Nemət Pənahlı ilə. O da onun faciəsi oldu. Sakin, o da onun faciəsi oldu. Əbülfəz bəy ilə mənim aramda olan münaqişə, narazılıq, ziddiyyət sənlərlən İsaların arifacıların üzərində oldu. Və biz də ayrılmışıq. O sizi seçdi və özü də tarixi faciəsində yaşadı. Əbülfəz Elçi bəy Azərbaycan tarixinin ən şərəfli insanı kimi əbədi yaşayacaq. Sənin kimi yox. Demək gəlirəm. Faciəsini yaşadı. Gəlirəm, Məhəmməd Hatəm Bəyli. Tarixa necə düşməliyik? Necə düşməliyik? Sakin ol, görmürüm. Buyurun. Demək, Məhəmməd Hatəmiyə istinadən dediyi məsələyə görə, Məhəmməd Hatəminin kitabı hamıda var. Orada Əbülfəz demək Elçi bəyin o iltizam filan dedi. Heç nə yoxdur o işi. Yalan danışır gözünün sizdən. Çünki nifrət edir Elçi bəyə. Onun bunun adı ilə da demək istəyir onu qaralayır. Orada belədir. Mən sənə xadalayım, gedib baxarsan. Onu belədir. Əbi sakit ol. Əbi sakit ol. Yalansızsa nesən? Saxtakar, savadsız, primitiv. Hatəmi nə yazır? Hatəmi nə yazır? Hatəmi mənə dediyim sözü demişəm. Acı Həqiqətlər kitabında onun vurğusu var. Ancaq Hatəmi mənlə konkret olaraq... Deməli, sən dedin ki, Acı Həqiqətlərdə deyib bunu. Acı Həqiqətlərdə, bəli, onun orada eyhamı var. Mən orada səhəb çatıb deyirəm ki, nədə deyir. Səndən fərqli olaraq mənim yaddaşım da yaxşıdır. Təhsil savadım çoxdur. demək orada belədir. O məsələ belə qoyulub ki, Əlifəz Elçi bəyin Çənli belə dəvət olunması haqqında heç bir demək orada məsələ yoxdur. Bu bir.
Əbu Fəzil Əsfəni göy hətta dedi sədr göy dəvət olması vesaire. Sadəcə olaraq orada Əbu Fəzil Elçi bəyin həbsdən çıxandan sonra passiv siyaset apardığın qeyd eləyibdi Hatəmi və deyir mən soruşdum ki niyə görə fəal siyasətlə məşğul olmursan? O dedi ki mən TQB-dən həbsdən azad olunanda siyasi fəaliyyətlə məşğul olmamağım barədə söz vermişəm. Yani belə bir ifadə var orada. Yani bunu yok, sen indi burada bir dənə səhvdir sən yox, icazə ver. Sən isə burada güya iltizam vermişəm, filan vermişəm deyərək. Sən diqqət elə. Sən bir adamda elementar əxlaq olan siyasi əxlaq və apenent əxlaqından izlə duram. O bir əxlaqla işim yoxdur. Demək, sən Ramiz Qəmbərov vəfat edib onun adından deyirsən ki, dedi ki, İsa Qəmbər və Pəna Hüseyin xaindir. Əkşi, mən Aydın Məmməd ondan, Dilara xanımın 7-ci günün, 2 gün qabaq, orada Şuşada 2 gün Ramiz Qəmbərin evində olmuşam. Mitingində iştirak eləmişəm. Məni gəzdirib o vaxt bu Alazanla ilk dəfə Şuşa atışı atlandı. Mən bilmirəm Şuşada sən başı olmusan olmamısan. Neyse, sən belə diri adamlardan misal gətir ki, ya onun kitabından yazısına istinad elə ki, yoxsa mənə deyib, vəfat deyib, bu doğru deyil, bu əxlaqa uyğun məsələ deyil. Fotoqraf Osman ən yaxın dostudur, gənclik dostudur. İşin digər tərəfi. Bir adamdır, çağırın, soruşun ki, düz dedim, səhv dedim. Mənim fikrimi təkrar edirəm. Təhrib edirəm, formada demə. Mənə deyib, Cəbizov mənə belə deyib. Həmin şeyi təsdiq edirəm ki, mənə belə deyib. Tağı Əhmədov demişkən, burcutmaq lazım deyir. Mən dedim ki, sən dedin ki, mənim evimi satığa qoymuşam ki, bu kitabı çap edeyim. Mən də sənə dedim ki, Nemət, o indi yuxarıda toxundun o məsələyə. Toxundum ki, hazırda mən hazır verim kitabı çap edim. Qulaq as, sağlıqla qismət dedim, milyonluq ev tikirsən deyilənə görə, elə onun beş olmadı, bir xubda. O milyona bax, mən sənə sual verəm. Mən həmin evi... 100 min olsun. Ev 100 min olsun. Axı, yəni mən sənin yalan danışdığı var. Mən sənin saxta danışdığı var. Diqqəti cəlb edirəm ki, sən dedin ki... Sən bu kampaniyanı qorsan, sən hardan bilirdin ki, mənim qohum qardaşımın çoxu bilmir ki, mən ev fikirəm. Sən hardan bilirdin ki, mən ev oğurum sənin qorşuna bizim partiyanın bir üzvü yaşayır. Mənim qonşuluğumda adam yaşamır, yalan deyirsən, gözü içinə qədər yalan deyirsən. Qonşuluğunda dedin, pazandaqdan söhbət ki. Yoxdur, yoxdur, orada yaşayış yoxdur, orada mən istədiyim yerdə qoşdur. Qulaq sen görürüm. Əbi, hər şey bitər və sənlə bu barədə biz dəfələrlə debatda danışmışıq. Yox, heç söz deyirəm də sən ən azı, bax bu şeyi yayırsan, saat dinləm ki. Mən, qardaş, sən dedin ki, güya sənin pulun yoxdur, evin satılar. Bir tərəfdən deyirsən ki, Nemət Pənalıya 5 milyon dollar hakimiyyət pul verirdi. Yəni o ev nədir ki, 5 milyona başa gəlir. Sonra da deyirsən ki, bu ev tikir, yarımçıq qalır. Ona görə mən 89-cu ildən sizlə bu davanı aparım. Ona görə bu danışır ki, hakimiyyət buna nəsə versin. Ora bura sarım. Sən bayaq dedin mi ki, evi satığa qoymuşsan kitabı çap eləmək üçün? Deyirəm, mən 97-ci ildə mən dediyim fikri cümləm budur. Mən 97-ci ildə kitabı qutarmışam. 97-ci ildən daha, 97-ci ildə də xalqa müraciət eləmişəm ki, bu kitabı çap eləmək üçün mənim maddi imkanım olmadığına görə evimi satışa qoymuşam. 97-ci ildə mən bu çıxış eləmişəm, müraciət eləmişəm. Allah başından töksün, indi kifayət qədər indi çap eləmək üçün. 97-ci ildə deyilən bu fikrim, mən 2021-ci ildə patandaqda ev kiməmin nə aidiyyəti var? Mən sənə sual verdim ki, bax, mən sənə dedim ki, bəli, mənim maddiyim ki, indi tutaq ki, mənim 4 uşağım Türkiyədə oxuyur. Mən onun pulu, və yaxud da ev tikirəm, evim orada yarımçıq qalıb. Niyə? Çünki mən uşağımın pulunu ödəyə bilmirəm, məktəb pulunu ödəyə bilmirəm, evi yarımçıq qoymuşam. Zəruri işlər var. Bəli, mənim bu günləri, yox, zəruri iş mənim bu günləri, o qədər zəruri mənim uşağımın oxumağından, mənim uşağımın oxumağından, bu kitabın okunmasını, o qədər zəruri iş mənim üzrüm. Mən kitabımı verməyə hazıram, sən kimə istəyirsən çap edirəm. Mən eləyərəm onu. Ruslan bəy, mən niyə görə bu sualın üstündə belə düşünürsüm? Mən o kitabı yazmışam da. Mən o kitabı yazmışam da. Nemət bəy, siz 10 dəqiqədir qarşılıqlı şəkildə danışırsınız. Nemət bəy. Mən əvvəliyyət yolsun kitabında həmin Pəna Hüseynovun dediyi ki, bütün incəliklərinə qədər
günbəgün, saatba saat, anbağın, prezident başlamasından istifadə edildiyim günə qədər yazmışam. O zaman bu kitabı yazmışam. Mənim bir dəqiqə xeyir xeyirləm, sonra bağla. Mənim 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 onun sesini bağlayayım. Mən deyim, sonra ona söz verin. Demək ki, mən bu məsələni... Yox, onsuz da Fikir Bey, Pənah Bey, mən sizdən də xahiş edirəm. Bir dəqiqə. Sizin də var. Bir dəqiqə, iki dəqiqə sözünüzü yekunlaşdırın, izləyicilərimizdən sağ olacaq. Nemət Bey, çox xahiş edirəm, artıq dərəcədə az da olsa xətrin varsa müdaxilə eləmin, yekunlaşdıraq. Bir dəqiqə də sonra daha söz verirəm, fikrimi yekunlaşdırmaq. Mən bu məsələni, demək, təsadüfən üstünə gəlmədim. Məsələ orasındadır ki, bu Nemət Pənahlının bu cür demək, debatlarını izləyən bir sıra dostlar mənə belə bir maraqlı bir qrafiki qoydular ki, hər təxminən 7-8 aydan bir Nemət Pənahlı çıxır, özü də onu heç kəs dəvət eləmir, zəng eləyir ona buna, deyir, mən efirə çıxmaq istəyirəm. Xalq cəbhəsinin, Xalq cəbhəsi rəhbərliyinin, Xalq cəbhəsi hökumətinin, Əbülfəz Elçibəyin haqqında ağzına gələn danışır, sonra bir 7-8 ay susur. Və bir sıra bu qrafikdə öyrənənlər dedi ki, bu pul məsələsi ilə bağlıdır, ya bu sifarişli çıxır, ya bu sifarişli çıxır. Ki, mən belə deyə bilmərəm, ya da onun haradansa dedi, alacaqları var, o çətinliyə düşür tikintisində və öz dediyi kimi başqa maddə problemlərində, ona görə də mən laf əvvəldə verilişin dedim ki, ilin günün bu vaxtında bu cür böyük problemlər xalqın, vətəndaşın, ölkənin, dövlətin, siyasətçilərin qarşısında durduğu məsələlər olduğu halda, bu məsələlər barədə yox, Nemət Pənahlı çıxır 1000 dəfə, 10 min dəfə təkrarladığı eyni şeyləri gündəmə gətirib danışmaq istəyir. Bunlar sifarişlidir. Nemət Pənahlının mən onun birbaşa siyasi sifariş mənasında demirəm. Nemət Pənahlı o fikri təsdiqləmiş oldu ki, bugünkü verilişində də. Məqsəd burada sadəcə olaraq özü dediyi kimi maddi çətinliyini, maddi tələbatını ödəmək üçündür ki, çıxıb xalq cəbhəsinə, xalq hərəkatına, onun liderlərinə, demək, Əbülfəz Elçibəy başda olmaqla böhtan qaralama atsın və yenidən diqqət cəlb edib dediyi kimi maddi ehtiyaclarını həlləsin. Bu bir daha mən buna əvvəl biraz tərəddüd edirdim inanmağa, sözün doğrusu xeyli dərəcədə inandım.